Azərbaycan Respublikası vətəndaşı olaraq öz narazı fikirlərimi bildirmək istəyirəm. Azərbaycan Respublikasının prezidentinə, Azərbaycan Respublikasının müftəxor məmurlarına mən bildirmək istəyirəm ki, bu xalq nəyinə məlidir? Və bildirmək istədiyim çox məqamlar var. İndi məqamları sizə açıqlayacağım. Bildirmək istədiyim məqam odur ki, mən buradan üzümü tutup xalqıma bir öz beynimdə dolaşan fikrimi demək istəyirəm. Bu deputatlar, bu məmurlar çıxıb hərəsi bir nağıl, yuxuda gördükləri nağıllardır mı, nədir mi? Ya və yaxud da yuxudan kal dururlar mı? Durub çıxıb deyir ki, biri ailəyle durub çıxıb danışır o deputat olan. Adı səhvlənməmiş, yadından çıxmışdı. Elman Nəsirli. Gör nə deyir qardaşlar. Deyir ki, biz Amerikadan bir nümunə olaraq xalqımızı 1000 manatadan cərməni qaldıra bilərik. Məyər bu doğrudur mu? Məyər Azərbaycan vətəndaşı 1500 uşaq pulunu mu, sosial mı, cəmatı qapadıqlar evlərə. Bunların qarşılığında 1000 manat cərmə düşür mü? Mən razıyam, versin 1000 manat. 1000 manat cərmə yox, 2000 də qaldırsın. Hansı, nədən qaynaqlanır, hə? Mən tələb eləyirəm. Mən vətəndaş olaraq tələb edirəm. Bu ölkənin başında duranlar çıxsın, cavab versin. 4 ayda cəmaatı qapadıqları evlərə heç bir şey də vermirlər. Acından ölməliyik. Siyavuş Novruzlu medalları haqqında çıxıb nə danışır? Görün nə qədər təcrübəsiz, görün nə qədər mantıqsızdır. Deyir ki, insan deyir ki, deyir, mən bu medalları bilim falan kəs verib, bilim falan kəs. Medalın o Əfqanistan prezidenti, ondan qabaq, heç bu deputat olmamışdan qabaq, ölüb gedib o dünyaya. Əfqanistan prezidenti ölüb gedib. Bu necə medal alıb qoya bilər burasını? Düzün metallum kimi bərdən aylar. İnsanları doldurublar, qapadıblar evlərə. İnsanlar açsız qırılır evdə. Pulsuz, mavinətsiz. Neyin eməlidir bunlarla insan? Necə dolanmalıdır? Bu qədər marginallıq bu xalqa yaraşır mı? İnsan, üzr istəyirəm, insan nə qədər doyar cana, insan artıq yer tapır öz-özünə. Mən bundan sonra nə özümü sortalamışam, nə də bir şey eləmişəm. Mən tutuqlamağımı da gözümü qabağına almışam. Mən bir vətəndaşıyım, bezmişəm həyatımdan. Artıq mən 6 ildir, 7 ildir YAP hakimiyyətindən mən üz döndərmişəm. Bilirsiniz nəyə görə? Hər il mən lazım gəlsəni gözləyirəm. Hər il Azərbaycan xalqının sınmağını görürəm. Hər il şəhid olanların ailələrinin sınmağını görürəm. Ailə, şəhid ailələrinin yerdə futbol topu oynamağını görürəm. Mən ata Abdullayev ola bilmərəm. Mən yataq deyiləm. Sosial ədalətsizliklə bağlı mən bir neçə suallar ünvanlayacağım. Azərbaycan İqtisadiyyat Nazirliyinə tutmuş, Səhiyyə Nazirliyinə tutmuş. Bizim Səhiyyə Nazirimiz, Səhiyyə Başkanımız. 4 aydır mən onu bir dənə televiziyalarda, bir dənə medialarda mən onu görmürəm. Hara gedir? Sonra bu boyda qırılanlar, Allah rəhmət eləsin, Allah xalqıma mən buradan şəfa diləyirəm. Allahın izniyle bu pandemiya dövründən sağ-salama çıxaq. İnanıram ki, Azərbaycan xalqı dözümlü xalqdır. O, həqiqətən də bir, necə deyim, stimulizasiya, stimul verici bir sözdür. Biz həqiqətən də istəyərik ki, Azərbaycanda hər şey yaxşı olsun. Mənim şəxsən bir vətəndaş kimi. Çıxsın Oktar Şirəliyevdir, səhv eləmirəmsə, bizim Səhiyyə Nazirimiz. Çıxsın açıqlama versin. Bu boyda insanlar qırılır. Bu boyda ailələrin övladları gedir, cavan-cavan insanlar ölür. Özdə qoca da yox, 80 yaşında adam ölmür. Ölən hamısı 50-55. İlham Əliyev, cənab prezident, mən tələb eləyirəm. Mehriban Əliyeva, mən tələb eləyirəm. Bu böyrümüzə yığdığınız marginal insanları, nazirləri, deputatları, niyə bu bizə, bunlar bu qədər bizi aşağılayırlar? Hani üstam onda 5 milyard dollar? Səhiyyə, Dünya Səhiyyə Şirkəti bizə üstam onda 5 milyard pul ayırır. Hamı da bundan agahdır.
dövlətimiz də agahdır, xalqımızın da demək olar 50% kütləmiz xalqımız da agahdır. Hanı bu insanlara niyə verilmir? O puldan bizə niyə verilmir? Mən üzr istəyirəm, çox üzr istəyirəm xalqımdan. Mən üç uşaq atasıyam. Mənim uşaqlarım, 5 aydır mən girmişəm evə, hamı kimi. Qapadıblar. Bayra da çıxanda polislər, qorxuram, qaçıram. Neynəməliyim? Nə dinədir ki, məni cərmələyəcəklər, mənim pulum yoxdur verməyə. Niyə verilmir o pullardan? Verim də bu pullardan. Hani bizim 47 milyon, 53 milyard bizim deyirsiniz fondda pullarımız var. O pullardan niyə insanlara vermirsiniz? Ayrın o fonddan pulları, qoyun bu cəmaat şad şalağan girsin evində yaşasın, bu pandemiya da rədd olsun, çıxsın, geçsin. Sonra təzələrindən bir 20 palyot cərməliyin bu cəmaatı, gedin o büdcəni də yığın.